sülhü istəyirik. Yaşasın Azərbaycan. Azərbaycan Qarabağ Azərbaycandır. Mən bir Şuşalı kimi çox fəxr edirəm ki, bu aksiyanı mən açıq elan edirəm. Buyurun. Əziz dostlar, hazırda tanışmaqlar yaşamaqlar. Demək, hər kəs salamlayıram. Bu videonu bütün erməni saytları, erməni sosial şəbəkələri, Twitter, Telegram kanallarında ermənilər paylaşır. Bu arvadcığaz, bu özünə bunlar heyvan haqları sevənlər, nə bilim, heyvan haqları müdafiəçiləri deyənlər. Arvad əyninə bilət heyvan dərisindən 20.000 manatlıq kürk geyinibdir. Çıxıb orada şey eləyir, heyvan haqlarını müdafiə edirlər. Və gördüyünüzdə əlində də bu quşu boğub öldürür. Yəni İlham Əliyev bir terroristdir. Bunu mən hər dəfə deyirəm ki, İlham Əliyev bir terroristdir. Və onun ətrafındakilər də terroristdir. Bunu bilin. Yəni burada heç bir söhbət heyvan haqlarından zaten gedə bilməz. Zaten Leyla Əliyevanın o itlər nə bilim şeyi var ha, o bir dənə. İtlərə qayğı mərkəzi nədir? Toplan. Orada hər gün küçə itlərini öldürüb aparıb şey edirlər orada. Orada nə qədər itləri öldürürlər. Hələ mən bu haqda mən ətraflı danışmaq istəmirəm. Sadəcə başa düşün ki, ay millət, İlham Əliyev rejimi bir terrorist rejimdir. Bunlar üçün insan, heyvan, heç bir fərqi yoxdur. Və ora o topladığı öz ətrafındakı o tulaları da, burada söhbət mən dünən video çəkdim dedim. Burada söhbət Kəlbəcərdəki qızıl yataqlarından gedir. Hansı ki İlham Əliyev 2020-ci ildə Qarabağı satdı Rusiyaya və indi orada yeni qızıl mədənləri tapılıbdı və İlham Əliyev ora girişmək üçün o ətrafındakı tulaları da göndərib ora ki, davay gedin, orada oyun çıxardın, hoqqa çıxardın. Bunlar hamısı bir oyundur. Azərbaycan xalqı. İlham Əliyev terroristdir. Bunu mən açıq şəkildə deyirəm. İlham Əliyev terroristdir, İlham Əliyev rejimi terroristdir, onun ətrafındakilər də terroristdir. Və Azərbaycanı bugün, baxın, belə videolara ermənilər baxır bizə gülür. Sonra da mənə deyirsiniz ki, səni ermənilər də izləyir. Ay, erməni bunu izləmirmi? Erməni bir dəqiqə bütün sosial şəbəkəndə bax, bu videonu paylaşır. Arvad ağzında deyir, sülh istəyir. Nə tər sülh istəyirsən, sülh göyərtini əlində boğub öldürür. Yəni, Azərbaycan xalqı, İlham Əliyev bir terroristdir və bizi dünyada terrorist ölkə kimi tanıtdırır bu şərəfsiz İlham Əliyev, bu arvadı fahişə İlham Əliyev. Başa düşürsün, bizim Azərbaycan artıq dünyada biabır eləməkdən məşğuldur. Bütün dünyada bizi bir terror ölkəsi kimi tanıyırlar. Azərbaycan deyəndə deyir, bu terroristdir bunlar. Bunlar terroristdir. Və bu quşu öldürmək də bu heyvanlara qarşı bir dənə bu qalmışdı. Heyvan terroristi də İlham Əliyev artıq adı aldı, o adı aldı. Mən bilmirəm, bu ölkəni biabır eləməkdən məşğuldur İlham Əliyev. Biabırçılıqdır. Buna baxıb bu videoya ermənilər bizə gülür.